Azərqaz İstehsalat Birliği 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibəti ilə media nümayəndələri ilə görüş keçirdi. Tədbirdə cari ilin yekunları və il ərzində qurumla əməkdaşlıq edən media orqanlarının fəaliyyəti kimi məsələlər müzakirə olundu. Görüşdə çıxış edən Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev bu il tətbiq olunan sosial yönümlü tariflərin ölkənin iqtisadi göstəricilərinə müəyyən qədər təsir göstərdiyini vurguladı. 2021-ci il ərzində 1200 kubu keçməyən abunətlərimiz, yəni 12 qəpikdən istifadə edən abunətlərimiz, 1 kubu 12 qəpikdən istifadə edən abunətlərimiz sayı 50%-ə yaxındır. Bu yenə də sosial yönümlü bizim vətəndaşlarımıza yönəldilmiş bir addımdır. Ümumi isə 2500 kubu isə keçməyən abunətlərimizin ümumi sayı isə, yəni 1 kubu 20 qəpikdən istifadə edən abunətlərin sayı isə 80%-in üzərindədir. 2021-ci ilin dekabr ayında artıq bilirsiniz ki, limit pik həddədir. Yəni 1 kubu 20 qəpik olan da limiti keçmək ərfəsindədir. 1 kubu 12 qəpik istədən abunət də limiti keçmək ərfəsindədir. Ona görə 2021-ci ilin dekabr ayında keçən ilin dekabr ayına nisbətən bugünkü günə 97 milyon kub metr, yəni ilin sonuna biz 105 milyon kub metr gözləyirik. Əhali abunətləri az qaz istifadə edir. Yəni bu demək ondan ibarətdir ki, bu da ölkə iqtisadiyyatına bir dəstək. Tədbirdə həmçinin növbəti ildə media qurumları ilə yeni əməkdaşlıq planları müzakirə edildi. Sonda il ərzində Azərqazla əməkdaşlıqda göstərdiyi xüsusi fəaliyyəti ilə seçilən media orqanlarına diplom təqdim olundu.